Dünəndən bəri ölkəmizdə 13 yaşlı qızın intiharı müzakirə edilir. Bununla bağlı onun BBC danışıb və STB xəbərə bir sıra detallar açıqlayıb. Sona qədər bizə baxın. Saf televiziyasında TİP xəbərlərinin vaxtıdır. Studiyada Günel İbadovadır. 13 yaşlı intihar edən məktəblinin BBC danışıb STB xəbərə. Bir sıra maraqlı detalları vurğulayıb. Amma diqqətimi çəkən bir məqam oldu. Bizi qınayırlar deyir. Əgər insan düşünürsə ki, onun başına, onun övladı ağıllıdır, onun övladının başına bu iş gəlməz, bu heç də belə deyil. Kifayət qədər savadlı, ağıllı qız idi. Videolardan da yəqin ki, bunu görmüsünüz. Sadəcə olaraq övladlarınızdan müğayət olun. Onların hansı tətbiqlərdə nəyə baxdıqlarını, kimlə yazışdıqlarını mütləq nəzarətdə saxlayın. Paytaxtın Binəqədi rayonunun Rəsulzadə qəsəbəsində 13 yaşlı məktəblinin ölümü ilə nəticələnən hadisə qeydə alınıb. İlkin məlumatlara görə yeniyetmə axşam saatlarında ailə üzvləri tərəfindən mənzildə huşsuz vəziyyətdə aşkarlanıb. Hadisə yerinə çağırılan hüquq mühafizə orqanlarının əməkdaşları araşdırmalara başlayıb. Valideynlərin sözlərinə görə polis tərəfindən aparılan ilkin baxış zamanı yeniyetmənin mobil telefonunda qorxu və mistik janrda olan internet videolarına tez-tez baxdığı məlum olub. Məsələ ilə bağlı mərhumun BBC STV xəbəri açıqlama verib. Bir çox insan elə düşünür ki, valideyn nəzarət etməyib, başı işə qarşı, başlı-başına buraxıb uşağı. Yox, heç də elə deyil. Tanıyanlar bilir. Şəxsən mən uşağın BBC-yə əlaçı, idmançı, tərbiyəli, gülüb danışan qız olub. Sadəcə olaraq bu oyun bu uşaqları hipnoz altına sayır və bu uşaqlar ikili həyat yaşayırlar. O oyunda tam bambaşqa zombiyə çevrilirlər. Normal həyatda da çox həyatsevər bir qız idi, polis olmaq istəyirdi. Sadəcə olaraq Kəmalə çox saf idi. Bilmirik oyunun adı nədir, mavi balin adımı, mon adımı bilmirik. Bu oyun nə oyundursa. Onları cürbəcür təhlükələrə təhrik eləyirlər. Cürbəcür tapşırıqlar verirlər. TikTok, Instagram, Facebook, WhatsApp qruplarında, Telegram qruplarında çağırış var, şərhlər var, gizli linklər var, anonim hesablar var. Uşaqlar oradan girirlər. İllah da mütləq deyil bu oyunu yükləyəsən. O linklərlə girirlər. YouTube'da məsələn videonun altında linklər var. O linklərə girirlər. Özdə sırazı sorularla başlayırlar. Səninlə bir oyun oynamaq istəyirəm. Sən güclüsən, buna cəsarətin çatarmı? Gizli klub var, qoşulmaq istəyirsən? Bax belə-belə sözlərlə, belə-belə cümlələrlə uşaqları yoldan çıxartırlar. Bu oyunu bilirsən? Cəsarətin yetəcəkmi, yetməyəcəkmi? Belə-belə suallarla. Qeyri-rəsmi məlumatlara görə buna səbəb bütün dünyada 130-dan çox uşağın ölümünə səbəb olan mavi balina tətbiqidir. Qeyd edək ki, Rusiyada yaranan mavi balina oyunu Ukrayna, Hindistan, Amerika Birləşmiş Ştatları və Türkiyədə daxil olmaqla bir çox ölkədə yeniyetmələrin intiharları ilə əlaqələndirilib. BBC Trending jurnalisti Anta Adinin sözlərinə görə mavi balina hekayəsi 22 noyabr 2015-ci ildə intihar edən Rina Palinkova ilə başlayıb. Həkimlər möcüzə deyə bilmir, anomaliya deyir. 18 ay ömrüm qalıb, dedilər həmin xəstəyə. 27 yaşlı xanım isə tamamilə 4-cü mərhələdə olan xərçəngdən sağaldı. Bu bir yenilikdir. Tibb tarixində inanılmaz, möcüzəvi bir hadisədir. Və bu dəqiqə demək olar ki, əksər xərçəng xəstələrinin gözü Yeni Zelandiyadadır. Bu xanım necə oldu ki, sağaldı? Alimlər də bunu araşdırırlar. Çox maraqlı xəbərdir, ümid vericidir. Baxaq. 18 ay ömrün qalıb dedilər, amma sağaldı. 2024-cü ilin aprelində sağ əlinin barmaqlarında uyuşma hissi ilə xəstəxanaya müraciət edən 27 yaşlı Yeni Zelandiya sakini Pegasus Yusted həyata dönmək üçün sözün əsl mənasında ölümə meydan oxuyub. İmmunitet testləri və beyin görüntüləmələrindən sonra ona 4-cü dərəcəli terminal hesab edilən beyin şişi, astrosistoma diaqnozu qoyulub. Həkimlər əməliyyatın mümkün olmadığını deyib, 18 aya qədər ömrü qaldığını proqnozlaşdırıb. Çoxsaylı onkoloji müalicələr, radio və kemoterapiya başlayır. 13 aylıq dövrdən sonra yenidən aparılan MRT skanlarından şişin izlərinə rast gəlinməyib. Həkimlər bu nəticəni tibbi anomaliya, yəni elmə hələ tam aydın olmayan hadisə adlandırıblar. Hazırda həkimlər rəsmi olaraq tam sağaldı deməkdən çəkinirlər, çünki mikroskopik hüceyrələr hələ görünməyə bilər. Bu hadisə sübut edir ki, bəzi ümidsiz diaqnozlar belə həkimlərin anomaliya dediyi möcüzələrlə nəticələnə bilər. Ona görə də ən ağır xəstəliklərdə əsla ümidimizi itirməməliyik.
Ümumdünya Səhiyyə Təşkilatı deyir ki, piyələnmə əleyhinə olan peyvəndlərin sayı çatmır. Nəyə görə bu açıqlamanı verir və proqnozları nəyə əsaslandırır bilmək üçün isə izləyək. Piyələnmə əleyhinə peyvənd çatmır. Ümumdünya Səhiyyə Təşkilatı piyələnmə ilə mübarizədə istifadə edilən GLP-1 qrupuna aid inyeksiyaların dünya əhalisinin böyük hissəsi üçün əlçatan olmadığını açıqlayıb. Təşkilatın yeni təlimatına görə bu dərmanlardan faydalana biləcək insanların 10%-dən azı onları əldə edə bilir. Ümumdünya Səhiyyə Təşkilatı bildirir ki, yüksək qiymət, məhdud istehsal gücü və təchizat zəncirindəki problemlər qlobal çatışmazlığın əsas səbəbləridir. Proqnozlara görə artıq 1 milyarddan çox insan piyələnmə ilə yaşayır və tədbir görülməzsə bu rəqəm 2030-cu ildə 2 milyarda çata bilər. Təşkilat GLP-1 inyeksiyalarının yalnız dərman deyil, uzun müddətli pəhriz və fiziki aktivliklə yanaşı tətbiq edildikdə effektiv olduğunu vurğulayır. Piyələnmə xroniki xəstəlik kimi qiymətləndirilir və ölkələrə dərmanların daha ədalətli paylanması tövsiyə olunur. Ekranda gördüyünüz bu oyuncaq robotdur və nənəyə vaxtı gələndə dərmanının içmək lazımdır. Bunların hamısını xatırladır və bir sıra ölkələr tənhalıqdan, qocaların intihar etməyinin qarşısını almağı məhz bu robot nəvələrlə edirlər. Bəli, yanlış eşitmədiniz. Artıq bütün dünyada övladlar yaşlı valideynlərini qoyub gedirlər deyə onlar da yaşamağa heç bir məna tapa bilmirlər. Dövlət isə bu robot nəvələri fikirləşib ki, yaşlıların yaşamağa bir bəhanəsi olsun. Acınacaqlı haldır. Yaşlı insanların tənhalığına robo nəvələr çarə olur. Cənubi Koreyada sürətlə qocalan əhali arasında depressiya və intihar halları artır. 2025-ci ilin iyununda Journal of the Korean Medical Association-da dərc olunan hesabata görə ölkədə hər gün təxminən 10 yaşlı insan intihar nəticəsində həyatını itirir. Əmək çatışmazlığı və ailə dəstəyinin azalması fonunda hökumət yeni yanaşmaya AI əsaslı Haidal adlı yumuşaq robot oyuncaqlara müraciət edib. 15-20 düyümlük bu nəvə robotlar tək yaşayan yaşlılara həm emosional, həm də praktiki dəstək göstərir. Cihaz dərman qəbulu barədə xəbərdarlıq eləyir, təcili siqnallar göndərir və gündəlik fəaliyyətləri qeydə alır. Əsas üstünlüyü isə onların psixoloji dəstəyi artırmasıdır. Robotun 7 yaşlı uşaq tonunda danışması yaşlılar üçün ünsiyyəti asanlaşdırır. 2025-ci ilin noyabrında olan məlumata əsasən ölkədə 12 mindən çox Haidal robotu hökumət proqramları vasitəsilə paylanılıb. Tədqiqatlar bu robotların tək yaşayan yaşlılarda depressiyanı azaltdığını, kognitiv funksiyaları yaxşılaşdırdığını göstərir. Lakin bəzi mütəxəssislər emosional asıllıq və şəxsi məxfilliklə bağlı etik sualların açıq qaldığını bildirir. Bu qazın insanın depressiyadan sağaltdığını kəşf edib alimlər. Hansı qazdır bilmək istəyirsinizsə diqqətlə baxın, onu da bildirim ki, insanı kifayət qədər güldürür və gülmək nəticəsində də depressiya gedir. O an xəbər oxuyanda düşündüm ki, görəsən komediya filminə baxıb gülmək də depressiyanı azaldırmı? Məncə hə, bütün əzabların dərmanı gülməkdir. Bunu bilirik, eləmək çətindir, amma bacarmaq lazımdır. Heç bir dərmansız və qazsız. Mən belə düşünürəm. Siz necə düşünürsünüz? Fikirlərinizi şərhlərdə mütləq bizə yazın. Yeni araşdırmaya görə azot oksidin ağır və müalicəyə davamlı depressiya hallarında davamlı effekt göstərə bilər. Alimlər bildirirlər ki, tək bir inqalyasiya 50% konsentrasiyada simptomlarda 24 saat ərzində əhəmiyyətli yüngülləşmə təmin edə bilər. Lakin bu təsir adətən bir həftədən sonra zəifləyir. Daha stabil və uzun müddətli effekt üçün mütəxəssislər təkrarlanan seansların vacibliyini vurğulayır. Eyni zamanda araşdırmada azot oksidin bəzi yan təsirləri, baş gicəllənmə, baş ağrısı və ürək bulanma müşahidə edilib. Lakin bunlar adətən qısa müddətə olur və ciddi sağlamlıq problemi yaratmayıb. Hazırda İngiltərədə National Health Service bu metodu klinik şəraitdə sınayır. Bir sıra diyetalarda kartofu taxıl ilə və yaxud da taxılı kartofla əvəzləmək məsləhət görülür. Bu doğrudurmu? Alimlər araşdırma aparıb və deyib ki, doğru deyil. Niyə doğru deyil bilmək üçün isə xəbəri izləmək vacibdir.
kartof və taxıl bir-birini əvəz eləmir. Frontiers in Nutrition jurnalında dərc olunmuş yeni tədqiqat göstərir ki, kartof ilə taxıllar sağlam pəhrizdə bir-birini tam əvəz edə bilməz. Kartof kali, B6 və C vitamini, maqnezium kimi mühüm mikroelementlər, lif və kompleks karbohidratlar ilə zəngindir. Məsələn, orta ölçülü kartof gündəlik kali ehtiyacını təxminən 11%-ni, B vitamininin isə 10%-ni, həmçinin lif, maqnezium, niasin kimi digər faydalı maddələri qarşılamağa kömək edir. Lakin tədqiqatın diaqnostik modelləşdirilməsinə əsasən taxılları kartof və nişastalı tərəvəzlərlə əvəz etmək dəmir, folat, sink, kalsium, B vitamini kimi bir sıra önəmli mikroelementlərin qəbulunu azaldır. Bundan başqa taxıllar lif və bəzi iz elementləri baxımından kartofdan üstündür. Bu da həzm sağlamlığı, qanın keyfiyyəti və enerji mübadiləsi üçün vacibdir. Nəticə budur ki, diyetlə yalnız kartof və ya taxıllara əsaslanmaq düzgün deyil. Həm kartof, həm taxıllar, həm digər tərəvəz və qida qrupları balanslı şəkildə birləşdirmək lazımdır ki, orqanizm bütün vacib maddələrlə təmin olunsun deyə tədqiqatda vurğulanır. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tip xəbərlərini bizdən izləyin. Unutmayın, bilmək hər zaman bir addım öndə olmaq deməkdir. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.